sta. Ne güzel. Deməli burada işıqlar söndürdülər. Şeyxlar. Uşaq başalladılar ay. Bax bu hamısı Azərbaycan üz qaralarıdır. Tam mal simalardan. Səslər sayılmalıdır, qutuları asanda stonsunu tökəndə işıqlar zündürlə, hamısını video çəkmişəm. Bir dənə cınlıdırlar, nə şərəfsizdirlər, sən videolar göstərəm, utanı bir yerə girilməlidir, hamısını. Ay, qarış, gelməyəm sizlərə, mən əsəbim tırıram, orçı tərəf gedir, baxdır, gəldəcə olur. Aha. Komissiya üzvü acıq elədi, küstü getdi. Əlbəttə, əlbəttə. Siz dünya görmüş adamsınız. Düzgün işlə də bilməyiblər. Hay Allah, bir dəqiqə söyləyirəm.
biz o Sabir müəllim deyillər, kim deyillər, onun funksiyası nədən ibarət? Ən ağır iş ondaymış.